Sabahın xeyir, cənab prezident, mənə bax, şey ağladırlar. Yol qırağına incil ağacı əkirlər, mənə bax, incil ağacı əkiblər. İncil ağacı da yanıb, mənə bax, pulu gör, basıb yeyirlər, bax o. Cənab prezident, bax, incil ağacına bax, özü hələ. Bax, indi bunun pulu getdi, YNT-yə getdi, cənab prezident, bax, yol idarəsi güya iş görür. Bax, incil ağacı yol qırağına incil ağacı əkirlər. Bu deyə meşədən gətiriblər. Meşədən gətirib əkiblər bura. Pullar hara getdi? Deyə zülüm eləyirlər cənab prezident. Bu da ha yanmış incil ağacı, bu deyə yanmış. İncil ağacını gətirib əkiblər bura yol idarəsi. Mənə baxın. Mənə bax, hamısı incil ağacı. İncil ağacını yol qırağına əkirlər. Bax, meşədən gətiriblər vəhşi ağacı. Sən bunlara meşə ağacı deyirsən, gətək bunlara. Ha? Bax, yanmış ağaclardır. Pul getdi. Cənab prezident, büdcədən pul getdi. Bax, bax, gördün mü? Bunlar sizə zülüm eləyir. Yanmış incil ağaclar. Yol qırağına cənab prezident, incil ağacı əkirlər. Bax, dənə bax. Üye yandı, bu getdi. Pul çezdi, cənab prezident. Bələdiyyələr güya iş görür. Bax. Bu daha meşə ağacı gətirib əkiblər bura. Güya bu pullar hamısı getdi. Bax deyə cənab prezident, yanmış ağaclar getdi. Soluqsamış ağaclar gətirib. Bu daha meşə ağacı, qoğaq əkiblər. Bu daha vəhşi ağaclar da gedib meşədən qırıblar, çıxardıb gətirib əkirlər bura. Pul getdi cibə cənab prezident. Bax. Bax, rüşvət baş alıb gedir burada. Beləncə ağac əkirlər. Sizə zülüm edirlər bura, sizə zülüm edirlər. Yol qırağına incil ağacı əkirlər. Harda gör ki yol qırağına incil ağacı əkirlər. İncil ağacını həyət əkirlər. Bu cəmiyyətə necə zülüm edirsən? Bu pulu hara xərcləyirsiniz? Ay bələdiyyələr.